Sentyabrın 27-sində təmas xəttində Ermənistan təxribatı başladığı gündən bütün azərbaycanlıların ürəyi cəbhədə döyünür. Torpaqlarımızın azad olunması uğrunda döyüşən əsgərlər hər birimizin doğmasına, əzizinə çevrilib. Yəqin ki, kiçikdən böyüyə hər kəsin ürəyində əsgərə deyiləcək sözlər var. İndi sözünüzü əsgərimizə daha rahat çatdırmaq üçün Müdafiə Nazirliyi əsgərə onlayn məktub layihəsi yaradıb. Daha ətraflı İlahə danışacaq. Əsgərə onlayn məktub yazmaq üçün öncə Vətən Uğrunda Az saytına daxil olmalıyıq. Sayta daxil olduqdan sonra isə bu hissədə Əsgərə onlayn məktub yaz hissəsinə klikləyirik və məktubumuzu yazmağa başlayırıq. Məktubumuzu tamamladıqdan sonra isə bu hissəyə basmaqla hazırda vətən uğrunda can qoyan və səngərdə döyüşən əsgərlərə yazdığımız məktublar artıq göndərilmiş olur. Yazılan məktublar toplanılır və layihə əməkdaşları həmin yazıları çap edərək əsgərlərə aparır. Salam əziz əsgərlərimiz, biz sizinlə fəxr edirik, qürur duyuruq. Azərbaycanlı olduğumuz üçün fəxr edirəm. Əsgərimizə sevgimizi, hisslərimizi, inamımızı çatdıran bu layihənin fəaliyyətə başladığı ilk gündə artıq 2000-ə yaxın onlayn məktub yazılıb. Layihəyə qoşulanlar arasında xarici ölkələrdə yaşayan azərbaycanlılar da var. Bunlardan Türkiyə, Almanya, demək olur ki, bütün ölkələr bu layihəyə qoşulur, məktublarını yazdırıb çatdırırlar. Həmin məktublar çapa verildikdən sonra zərflərə qoyulub və təbliğat təşviqat dəstəsi ilə ön cəbhədə olan hərbi qulluqçularımıza çatdırılır, əsgərlərimizə çatdırılır. Bugün cəbhədən daha 24 kəndin və Zəngilan şəhərinin işğaldan azad edilməsi xəbər gəldi. Təbii ki, hazırki hisslərimizi, sözlərimizi nə bir kitaba, nə də bir məktuba sıxdırmaq mümkündür. Bu qürur, bu sevinc üçün təşəkkürlər əsgər. İlahə Məmmədova, Emin Rızayev, ARB Xəbər.